Sərgidə Azərbaycanın mədəniyyəti, adət-ənənələri, tarixi və turizm imkanları. Eləcə də 2018-ci ilin yanvar ayında açılan Bakı ilə Sofiya arasında birbaşa hava əlaqəsi barədə ətraflı məlumat verilib. Ölkə stendində Azərbaycan xalçaları və sənətkarlıq nümunələri, eləcə də rəqs geyimləri nümayiş olunub. Azərbaycan Dövlət Turizm Agentliyi tərəfindən təqdim edilən, ölkəmizin turizm potensialını əks etdirən broşürlər və suvenirlər tədbir iştirakçılarına paylanılıb. Sərgidə həmçinin Azərbaycanın istehsalı olan nar şirəsinin dequstasiyası keçirilib, ziyarətçilərə Azərbaycan milli şirniyyatları olan şəkərbura və paxlava paylanılıb. Sözü gedən sərginin açılışında iştirak edən Bulqarıstanın turizm naziri Nikolina Angelkova, Velika Tırnova şəhərinin meri Daniel Panov və digər rəsmi qonaqlar Azərbaycan stendini ziyarət edib, ölkəmizin mədəniyyəti və turizm imkanları barədə məlumatlandırılıb. Qeyd edək ki, 16-cı Mədəni Turizm Sərgisi Bulqarıstanın Turizm və Mədəniyyət Nazirliklərinin dəstəyi və Veliko Tırnova şəhərinin bələdiyyəsi, Bulqarıstanın Turoperatorları və Səyahət Agentliklərinin Asosiasiyası, Bulqar Otel və Restoranlar Asosiasiyası və Çarivqart Tarnov Bələdiyyə Turizm Agentliyinin birgə təşkilatçılığı ilə keçirilib. Sərgidə Bulqarıstan, Azərbaycan, Vyetnam, Fələstin dövləti, Cənubi Afrika, İndoneziya, Çin və Serbiya daxil olmaqla tanınan və ekzotik turizm məkanları nümayiş etdirən 30-a yaxın Bolqar və xarici şirkət və qurumlar iştirak ediblər. Bu tip sərginin Velika Tırnova şəhərində keçirilməsi də təsadüfi deyil. Belə ki, aprelin 12-sində bu şəhər Bulqarıstanın tarixi və mənəvi paytaxtı elan edilib. Cari ilin aprelin 19-unda isə Velika Tırnova şəhəri Naxçıvan şəhəri ilə qardaşlaşıb.